Şalalı tələbəni girov götürməsi ilə bağlı xəbərlər yayılıb. Mariupol Universitetinin 3-cü kurs tələbəsi Hüseyin Abdullayevin atası deyir ki, oğlu sığınacaqdan çıxaraq şəhəri tərk etmək istəyərkən maşında olan şəxslərlə birgə maskalı hərbiçilər onu saxlayıb. Neftçalar rayonunun Tatara Məhəllə kəndinin 20 yaşlı sakini, Ukraynada təhsil alan Abdullayev Hüseyinin naməlum şəxslər tərəfindən girov götürüldüyü deyilir. Neftçalanın Tatar Məhəllə kənd sakini 20 yaşlı Hüseyin Abdullayev orta təhsilini başa vurduqdan sonra Ukraynanın Mariupol Dövlət Universitetinə qəbul olub. Rusiya-Ukrayna arasında baş verən müharibə zamanı bir neçə dostu ilə bərabər universitetin yataqxanasının zirzəmisinə sığınıblar. Axırıncı dəfə onlar məni əlaqə saxlayanda dedi ki, biz ana padvaldıyıq, yataqxanan padvalında uşaqlarla o, üç Azərbaycanlı, qalanda obrisi xarici vətəndaşlarla o, yəni ki, yerli sakinlər də bizimləndi. Axırıncı dəfə əlaqəmiz 5-ci olubdur, ana set tutmur, hər şey yaxşıdır. O dünənləri biz eşitdiyimizdə onlar çıxıb Azərbaycana gəlmək istəyəndə onları qeyri məmalın insanlar onları tutublar. Dünənləri əlaqə saxlamışıq, onların əlində də özü danışıblar, onları verib o danışıb. Uşaqla danışdım, dün bir uşaqla danışım. Uşaqdır ki, əmin yalan deyil, şeydir bunlar, bunlar banditlərdir. Bir hərbiçi, ancaq mən onlarda aksent deyirlər də, o şey, Rus aksentidir, Qafqaz aksentidir. Mən onlar sıra tutdum, şey, danışandan dedim, siz Qafqazlısınız. Hədiyə biz Qafqazlıyıq, hərbiçiyik. Hərbiçiyik də burada Rus tərəfindən, Rus qoşunları tərəfindən Ukrayna qarşı vuruşuruq. Dedim, yaxşı, Qafqazlısı laf yaxşı indi. Bizə istəyir, köməyiniz nə ola bilər, biz görüşək, görüşək, gəlim, haradır şu samolet olsun, gəlim, görüşək. Dəyəndə fikirləşdi, deyir ki, hazır yarım saada sizə zəng edib, deyəcəm, bizim istəyimiz nədir? Hüseyni girov götürmüş şəxslər yaxın saatlarda şərtlərini açıq.